Londonda yaşayan vəkil Qurban Məmmədova məxsus qalmaqallı səs yazması ortaya çıxıb. Səs yazmada Qurban Məmmədov xarici dövlətlərdən idarə olunduğunu etiraf edib. Konkretaza istinadla xəbər veririk ki, bu barədə Ağabəy Həmidli adlı sosial şəbəkə istifadəçisi özünün Facebook hesabında bildirib. O, Qurban Məmmədovun səs yazısını paylaşmaqla bunları qeyd edib. Yuyulması mümkün olmayan bir cinayət varsa, o da vətənə xəyanətdir. Dövlət və dövlətçiliyimiz əleyhinə təbliğat aparmaq üçün hər bir azərbaycanlının ağrı-acılı yeri olan tərtər hadisələri üzərində manipulyasiya etməklə sui istifadə edənlər mütləq cəzasını almalıdırlar. Hər dəfə xəyanət edənlər var ki, artıq xəyanət xarakterlərinin bir parçasına çevrilib. Qurban Məmmədov kimlərinin, deyə paylaşımda vurğulanıb. Qurban Məmmədov isə məlum səs yazısında dəhşətli açıqlamalar verib. O, birbaşa müxtəlif dövlətlərin diktəsi ilə çalışdığını etiraf edib. Mənim apardığım bu iş tək mənim məhsulum deyil, qardaşım, burada yüzlərlə ziyalı işləyir. Üstəgəl, bəzi dövlətlər rəsmi qaydada mənimlə əlaqəyə girir. Nəyi nə vaxt etmək lazımdır, dedirdirlər mənə. Onu bilirsiniz, başa düşürsünüz məni. İndi isə səs yazını sizə təqdim edirik. Bilin, mənim apardığım bu iş tək mənim başım məsul deyil. Qardaşım, burada yüzlərlə ziyalı iş deyil. Plus, bəzi dövlətlər rəsmi qaydada mənə əlaqə girib, nəyi nə vaxt necə demək lazımdır, dedirdirlər mənə. Onu bilirsiniz, başa düşürsünüz mənə. Bəzi dövlətlər rəsmi qaydada mənə əlaqə girib, nəyə nə vaxt necə eləmək lazımdır, dedirdirlər mənə. Dedirdirlər mənə, onu bilirsiniz, başa düşürsünüz mənə.